Hamza bana xoş gəlibsən. Sağ ol. Həmişə sən gələsən. Elmir bana gül bala. Necə görürüm bura? Həmişə siz gələsiniz. Anam. Əziz YouTube dinləyicilər, yəni mən həmişə öz dərsliyində həmişə danışmışam, demişəm, bəli. Hələ çox sürprizlər olacaq ki, vaxta. Bugünkü Fəhriz balamız bizim şairlər yurdu Qazaq elindəndir. Bəli, Afaslı sənətkardır. Bugün ilk dərsimizdir. İnşallah Fəhriz bala öz başarını göstərəcəkdir. Söz sizdə yoxsa məndə? Məndə? Of, sizdə nə deyirəm? Var mı sizdə? Ya Allahım adı. Şırtınla başlayaq, qazağı ritminlə. Qazağı ritminlə başlayaq, ha? Ki, boş sizdə. Thank you.
어째 쏟아올까? 자, 보내자. 빨리. 비짐 쪼르디미스 시다 함스 쪼스가 바람나다. 치다. 쪼사 치다 줄바가 하우금은 쪼사 바가 치다 사나쪼 바가스. 치나타스 아라이 바가스. 둘이 사람도 둘, 둘이 소름다. 샴치 토방은 에밀 바가자리. 가사 토방은 다 일치 다르시리. Əhruz babacaqlar. Allah hamısına can sağlığı versin. Amin. Yenə bizim gördüyümüz işlər hamısı göz qabağındadır. İnşallah, inşallah Allahın köməkliyindən Əhruz babalar çəkilişləri çox olacaqdır. Hələ daşlarımız qabaqdadır. Yəni biz hələ öyrənirik, biz özümüz öyrənirik. İnşallah. Əgər bu sənəti işlədiriksə də öyrənirik. Yenə deyirəm, biz dahilərdən öyrənir və tərbələrinin paylaşır. Elə demir baba, ana qəhvüz baba, düzdürmü? Allah can sağlığı versin, bizə yaxşı qiymət verən sənətkarlara, Allah hamısını ömür gün versin. Evləniz müəllimin yaşayış yeri, Gəncə şəhəri, iş yerimiz, dəmir yolçular Mədinə sarayının qapısı, xalqın babalarının üzünə açıqdır. Biz hər zaman öz böyüklərimizdən nə öyrəniriksə, onu da paylaşırıq. Biz 6 bazar söhbəti yoxdur bizdə. Ayın 31 gününü işləyirik. Allah bizə yaxşı qiymət verənlərə can sağlığı versin. Yenə deyirəm. Yenə bu şayələr gəlir ki, Eləniz müəllim nə bilim, ölübdür. Mən belə şayələr var, Eləniz müəllim ölübdür. Hələ biri də çıxardıqdır ki, deyirlər makimdir. Bütün şəhəri Nə qədər ağrı çalan var qəhb bölgəsində, Eləniz mənim hamısını deyir, şikəs deyir, qoy var. Buyur, göz qabağında olsun. Bax, sinifin son beşikləridir, son beşik də gəlir. Son beşiyin biri də burada oturubdur. Elə söhbətlər, yəni, bizi həvəsdən sala bilməz. Biz heç sabah həvəsdən düşməmişik, biz daha da ruhlanırıq. Yəni deyirəm, gördüyümüz işlər göz qabağındadır. Kimin də nə sualı var? Bu sualın cavabı Dəmir Yolçular Mədəniyyət Sarayında Eləniz müəllimin sinifindədir. Gəlsinlər burada, o sualın cavabını bizdən alsınlar. Ana Elmir baba, ana Bəhruz baba, öpürəm sizləri. Allah sizlərə can sağlığı versin. Yenə deyirəm, yeni nəsillən, yeni nəsillən. Yeni əcdahalar gəlir. Allah can sağlığı versin hamısına. Sağ olun, keçirə bilərsən.